güzel ve şen dünyalar. Atam, anam deyirdi ki, o vaxtlar nə kruknum vardı, nə də yenkilər. Məyər belə yaxşı idi? Əlbəttə, o vaxt daş başlayan kimi məlmiyə bircə dənə sual verirdilər. O da ən az yarım saat danışardı, şagird istəsə qulaq asardı, sizə məsədi yox. Beləcə də dərs sona çatırdı. Amma indi... Ay, dəmbəllər, deyəcə çətinə düşmüşsün. Axı, bu yenkilər mənim nəyimə lazımdır, indi də məcbur ki, sual dözümüz quraq. Hələ bu axmış kimi cavabı da tapmalıyıq. Bütün yeni ilkilər bizə tətbiq olunur. Yaxşı, yaxşı, deyinə, gəlin, Mətanət Məhmədən xayiş edək. Sizin kimi tənbəllər üçün nəs bir yer tapsın, bəlkə onda tənbəlliyin daşını atarsınız. Belə də dərd olar. Bu nə bəladır düşmüşük? Ki orada daşdı, kəsəkli cığırlar, yağışdı boranlı günlər. Eyni zamanda sevinci məqamlar bizi hər an izləyəcək. Biz bu yollarda bürəsəkdə, əzilsəkdə, son məqamda düzmələrə uçanacaq. Vətənə layiqli övlad olmaq naminə hər çətinliyə sinə gələcək. Beləliklə tədbirimizə başlayırıq. Gözəl bəzənmişik biz. Səhnəmiz yaraşıqlı, üzümüzə nur çəkib, ürəyimiz ışıqlı. Yığılıb birincilər, hərəsi bir incitək, onları hər bir görən, dər açılır ürək. Nəmələrimiz gözəl, rəqslər təmtaraqlı, tədbirimiz məhtəşəm, çıxışımız maraqlı. Hər sözümüz bağlıdır, ana vətən adına, bu gözəl kəlamları hək elə yaddaşına. Açıq elan edərək bayram tədbirimizi biz sizə təqdim edək gözəl rəqs nəmrəmizi. Chihuahua. Chihuahua. Chihuahua.
is my place, someone else wins the race. No, I give up, today is not my day. But then I take a deep breath and say, thank you.
içində nə olduğunu bilmək istəyirsiniz, gerək öncə nənə sözünü tərk edəsiniz. Sonra gerək dərslərinizə fikir verəsiniz, müəllimənin sözünə baxasınız. Tənbəlliyin, dəcəlliyin daşını bir dəfəlik atasınız. Açacaq. Yenə də nənə, siz dəcəllər tənbəlliyin daşını bir dəfəlik atan da. Gözünüz sandıqda olsun, qapını heç kimə açmayın, ha. Nənə məvvələr, bu sandığı heç də əzizləməz idi. Görəsən, nə baş verib ki, indi bunu sehirli sandıq adlandırır. Maraqlıdır. Thank you.
sizin məsləhət məşvərətiniz nə çox çəkdi. Başımızı qaşımağa belə vaxt tapa bilmirik. Nə deyirsiniz, sandığı açaq? Gəlin, gəlin, bu sehirli sandığın sirrini açaq. Düşmədim. Düz yarım saatdır nağıl danışırsan, danışdıqlarından bir şey anlamadım. Demək istəyirsən ki, tarix nağıl kitabını çaşdım bu kitabını yerdəyə qədər oxumusan, ancaq bunun danışıqlarından bir şey anlamamsan. Əvvəla əlifbanı, yarıya kimi yox, axıra qədər oxuyub bitirmişik. İkincisi də, onsuz da o sandığı nənənin icazəsi olmadan heç kim ata bilməyəcək. Odur ki, nənə işdən qaydana qədər bizim qəhrəmanlar özlərini yanmaqdə olsunlar. Qoy əziz qolaqlarınızı gözəl sözləsi ilə sevindirək. Kissed the moon a million times, danced with angels in the sky. I've seen snowfall in the summertime, felt the healing of the powers above. I've seen the world from the highest mountain, tasted the love from the purest fountain. I see lips our desire, felt the butterflies 100 times. I even sing